Tekrar öylemek istiyorum ki siyasi sebep dedikler ilk
və demək olar ki, əsas mənada mən seçkilərdə iştirakı nəzərdə tuturam. Azərbaycanda monarxik rejim, cümhuriyyətçi sistemin qərar olunmasına qarşı çıxış edir və bizim ideologiyamız cümhuriyyətçi ideologiya olduğuna görə və mən cümhuriyyətçi hərəkatı milli partiyasının olduğuna görə təqib olunmuşam və seçkilərdən qərarlaşdırılmışam. Seçkilərdən bu mütləq protokolu qeyd edilsin. Əgər bu ilki prezident seçkilərini qabağa çəkməsəydir, aprelə çəkməsəydir, hal-hazırda mən qanunlarda bu deyir ki, bütün bu iş qondarma siyasi maddəsi və bir qəpiyə dəyməz üçün.